Birisi nəyə görə? İranın İslamı, İranın Müslümançılığı, Məhəmməd Peyğəmbərin yaratdığı İslam dini deyil. O çox fərqlənir. O çox fərqli bir dindir. Və İslamın, üzrəm, İranın İslamı bugünkü İslamın boğazında olan bir qara yaradır. Təsəvvür edin ki, İranın diktəsi ilə Amerika Əfqanistanı da xarabazara çevirdi, Rusiya Əfqanistanı xarabazara çevirdi, buradan İraqı xarabazara çevirdilər. Bütün ətrafını İran diktəsi ilə dağıdırlar. İranın, yadınıza qalsın, İslamı İslam deyil. O tam başqa bir dindir. Bilmir nə olan şeydir. İsrail bütün Ərəb dünyasını qorxuçunda saxlayır. Erməni bütün Türk dünyasını qorxuçunda saxlamalıdır. Çünki bu, necə deyərlər, özü bir şey deyil, ətrafındakılar var. Və bir də ki, bu İranın İslamı. Bilirsiniz, erməni haqqında mən çox oxumuşam. Erməni haqqında bilirəm. Erməni bir sənətdir, bir sənətdir, bir peşədir. Erməni adında millət yoxdur. Erməni bir partiyadır, erməniçilik. Bir partiyadır. Təsəvvür edin ki, bütün dünyanın, bütün dünya xalqlarının qohum dili var. Məsələn, mənim dilimdə danışır, yarım millətdən artıq adam danışır. Rus dilində qohum var. Hətta gürcü dilində qohum var ki, İspaniyada yaşayan basqılar. Amma erməni dili elə bir dildir ki, bu heç bir qohum dili yoxdur. Erməni Hindistanda yaşayan qaraçıların kökündəndir. Bunlar qaraçı kökürlər. Bunların nə padişahı olmayıb indiyə kimi, nə yeri vətəni olmayıb. İndiyə kimi ancaq hara düşürlərsə, oranda xəstəlik kimi yeyirlər, içdən yeyirlər. Bunlar bir millət deyirlər. Özə yadına qalsın, bunlarda ağa sənəti yoxdur, nökər sənəti var. Bənnadır, daşşonandır, xarratdır, pinəçidir. Artıq şeyə çıxmırlar. Bilməm, gənc nəslin yadından gəlməz, yaşlı nəsil bilir ki, evlərdə işləyənlər həmişə ermənilər idilər. Ən nökər işini bunlar bilirdilər. Bunlarda ağa işi heç olmayıb. Bunlar rak xəstəliyidirlər. Və çox naqdan bizim bəzi deputatlarımız deyir ki, biz ermənilərlə yaşamışıq bir yerdə, nə eləmişik, araq çaxır içmişik, xeyr. Yadınıza qalsın, bu torpaqda, bu ərazidə, ya biz yaşamalıyıq, ya ermənilər yaşamalılar. Bunların axırına gətirib çıxmaq, yola çıxmadım axırımıza. İkinci yol yoxdur.